Hər kəsə salam. Qızlar, yeni vlog girişim necədir? Bu gün təsadüfən bir gözəl məkan kəşf elədim. Əslində bu gün video çəkmək fikrim yox idi, amma bu məkanı görən kimi dedim ki, çəkməsəm olmazdı. Bir ayda açılıb, restoranın maraqlı bir adı var. Adı isə Bir Ailəm Var. Atmosferi, dizaynı o qədər qəşəngdir ki, içəri girən kimi hiss olunurdu. Mamamla mən yoldan keçərkən gördük. Dedik, girək menülara, setlərinə baxaq. Həqiqətən lunch menüləri, setləri o qədər ucuz idi ki, qiymətləri görəndə şaşırdım. Burada 2 nəfərlik dönər seti sifariş verdik. Setin içində 2 ət dönər, 2 kartof fri, 2 dənə də kola. Setin qiyməti isə 12.50 idi. Həqiqətən bu qiymətə görə çox əla bir set menüdür. Kartofilləri də pambıq kimi idi, dönərləri də əla idi. Bu məkanı çox bəyəndim. Yolunuz nə vaxtsa Hövsandan keçsə, bura mütləq gəlməlisiniz. Burada da pəncərənin arxasında pişiklər bizi qarşılayır. Çox şirin pişikdilər. Çox şirindir. Hello Kitty sevgim bitmir də mənim. Sonra dedik, çıxaq gəzək mağazaları. Belə aksesuar satılan bir yerə gəldik. Belə böyük gül qablar var. Çox qəşəngdir. Deməli qızlar, gəldik King Smart'a. Burada yekə bir filialı açılıb. Görək içərisində maraqlı nə var. Belə yekədir. O nə qəşəngdir. Həqiqətən çox yekədir. Marketə mamamla gəlmişik və təbii ki, birinci işimiz qab-qacaq bölməsinə baxmaq olur. Belə qeyri-adi qəşəng stəkan var. Bu marketdə hər şey var. 1 saat bizi ancaq yarısına kimi gəzə bildik. O qədər yorulduq ki. Kuxna üçün belə bir əl dəsmalı aldıq. Çox şəkərdir. Heç belə ilk dəfədir görürəm. Saç şampunu olaraq da hal-hazırda bunu istifadə edirəm. Çox bəyənirəm. Hər növü var. Bir də belə marketlərdə makyaj məhsullarının satıldığını bilmirdim. Əsasən də L'Oreal'ın. Qiymətinə baxın, çox ucuzdur. Səhər yemək üçün də bir dənə belə pendir götürdük. Bir də mamamın favorisi Sleepy'nin bu salfetkaları çox qəşəngdir. Elə endirimdə gördük, aldıq. Çoxdan da belə qəşəng göyərti qurudan almaq istəyirdik, amma qarşımıza qəşəngi çıxmırdı. Bunu gördük, amma çox bəyəndik. Rəngi də qəşəngdir. Alışverişimiz də bitdi, artıq evə gedirik. Qızlar, karqom gəldi. Gedək götürək. Bugün Temu kargo açılış eləyəcəm sizinlə. Görək nələr almışam. Özüm də unutmuşam özü nə aldığımı. O qədər gömrük dilişdi qaldı ki. Bu dəfə kargo şirkəti olaraq Expargo şirkətini seçmişdim. Qızlar, gəlin kargomu açaq. Görək nə sifariş vermişəm. Bunu bacım sifariş verib. Bu əslində yaxşıdır. Əsasən də yay aylarında qolaltı tərləyəndə koftanın içindən qolaltı hissəsini yapışdırırsan, nəmi özünə çəkir. Görək bu nədir? Qızlar, bu stolun üstünə qoymaq üçün salfetka qabıdır. Bizdə bu formada konfet qabısı var. İstədik ki, dəst olsun deyə bir dənə də stolun üstünə qoymağa belə salfetka qabısı olsun. İnşallah daha sonra da meyvə qabımız hələ ki budur. Dəst formasında alacağıq. Qızlar, bilirsiniz bu nədir? Məncə bu çox qızın işinə yarayacaq bir şeydir. Bu sizə bol gələn rubaşkalarınızın, koftalarınızın arxa hissəsinə taxmaq üçündür.
Rubашkanızın bir hissəsini belə tutuşdurursunuz, bir hissəsini də buradan. O sizin rubашkanızın bel hissəsini yığacaq. Həm belə arxadan aksesuar kimi görsənəcək, həm də rubашkanızın və ya da koftanızın belini incə göstərəcək. Bu da Naomi qolbaqları üçün çarımdır. Qızlar, bilmirəm Temuda bunu yoxlamısınız yoxsa yox. Bu kiprik serumudur. Mən bundan 2 dəfə alıb yoxlamışam. Çox bəyənirəm. Həqiqətən kipriklərə əməlli uzadır, gürlaşdırır. Yəni mən before after olaraq özüm üçün çəkmişdim ki, görüm necədir. Həqiqətən də bir ay istifadə elədim bir serumu. Bir ay ərzində tamamilə fərq görünürdü. Kipriklərim daha göy və daha uzun görsənirdi. Mən də belə ikili aldım. Bir də sifəti yağlı olanlar üçün və yaxud da makyajdan sonra sifətdə, alında, burun hissədə, çənə hissədə yağlanma olursa, çöldə olanda sumkaya atmalıqdır. Özünüzlə çöldə pudra gəzdirmək istəmirsinizsə, yağı özünə çəkən belə xırda-xırda kağızlarda sifətinizə sadəcə bunu vurursunuz, biraz gözlədirsiniz, yağı özünə çəkir. Yəni də bacım belə kabra sifariş verib özü üçün. Kabraları həqiqətən çox qəşəng gəlir, kaliteli gəlir. Bu da stikerdir, kompüterin üzərinə yapışdırmaq üçündür. Hello Kitty formasında almışıq. Bu kargoda əməlli baxım şeylər də almışam. Bu dil təmizləmə alətləridir. Bir dəfə alıb yoxlamışam, həqiqətən qəşəng kaliteli gəlir. Belə üçlü set idi bu. Bu da sifətdə olan qara nöqtələri, sivilcələri təmizləmək üçün belə bir alətdir. Ucu belə şiş formasındadır, burası da belə yumru. Heç vaxt deneməmişəm. Məncə əllə sıxmaqdansa, çünki əldə mikrob olur, dırnaqların arasında mikrob olur və o sivilcə get-gedə daha da yayılır, pis olur. Belə bunu spirtləyib üzünüzə istifadə eləyəndə daha məncə gigiyenik olaraq yaxşıdır. Bu belə çox maraqlıdır. Tualetin sifonu üçün uzun dırnağınız varsa və yaxud da barmağı sifona vurmaq istəmirsinizsə, belə bir maraqlı aksesuardır. Sifonun üzərinə yapışdırırsan, içərisində kley də gəlir, çox qəşəng görsənir. Şora. Bu da diş fırçalarınızın başına taxa bilərsiniz. Mən SpongeBob sevdiyim üçün SpongeBoblu Squidward, bir də Patrick'inkini üçlü belə satılırdı, aldım. Diş fırçalarınızı ya səyahətə gedərkən, harasa gedərkən istifadə eləmək üçündür. Həm üzərinə mikrob gəlmir, toz, su, parçacıqları gəlmir. Gigiyenik formada bunu da belə saxlamaq olar. Gəldik əsas məsələ, işinə yatırım deyincə də ben. Tripodum mən almışdım yayda. Sadəcə tripodum qırıldı. Heyif ki. Sizi də çox qəribə yerlərə qoyub çəkirəm. Dedim tripod almalıyam ki, daha videoları yaxşı çəkim. Bir dəfə almışdım, yaxşı gəlmişdi. Sadəcə ayaq hissəsi qırıldı. Bu dəfə daha yaxşını sifariş verdim. Ayaq hissəsi bunun həqiqətən ağırdı. Qalın gəlib qəşəng. O birisi biraz nazik idi. Bir də başında belə işığı da var. Belə pultu da var. Telefona Bluetooth-la qoşulur. Zaryadkaya da qoyulur bu. Bu harası zaryadkaya qoyulur. İşığı zaryadkaya qoymaq üçün. Teknologiya. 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 Dayandır. Şimdi bunu da qıracaq. Uzun uğraşlardan sonra çıxartdım. Çox çətin çıxır həqiqətən də. Niyə elə oldu bilmirəm. Bir də denəyək görək. Rahat çıxarda biləcəm. İndi rahat oldu. Artıq rahat videolarını çəkə biləcəm. Qızlar, indi portağallı keks eləyəcəyik. Dedim sizinlə bir yerdə eləyək.
keks tarifində həmişə 2 dənə portağal istifadə edirəm. Məncə onda portağalın dadı daha yaxşı gəlir. Bir də mən portağalın birini qabıqlı, birini qabıqsız eləyirəm. Çünki ikisini də qabıqlı tökəndə keks onda acı olur. Ona görə də mən birini qabıqlı, birini qabıqsız eləyirəm. Burada da mərci əzəm, blender heç bir fərqi yoxdur. İstədiyiniz hər hansı bir aparatla bunu əzirsiniz. Ertəsi gündə dayımın yoldaşı bizə qonaq gəlmişdi. Belə gözəl çay süfrəsi hazırladıq. Qızlar, mən Özlem Kosmetikdən influence kapatıcısı almışam, 02 rəngini. İnşallah gələn videoda detallı makyaj videosu çəkəcəm, göstərəcəm sizə necə olduğunu. Gələn videoda görüşərik. Hələlik.